Ermənistan Silahlı Qüvvələri Bölmələrinin Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində törətdikləri təxribatın qarşısını alarkən yaralanan Azərbaycan ordusu hərbiçilərinin müalicəsi davam etdirilir. Bunu Reala Tibb Xidməti Polkovniki Cərrah Roman Çobanov bildirib. Hal-hazırda xəstələrimizin vəziyyəti kafidir. Döyüş əhval-ruhiyyəsini saxlayırlar. Daxil olandan bugünə qədər bir arzuları var ki, cəbhəyə qayıdıb, səngərə qayıdıb, mənfur düşməndən öz qisaslarımızı alsınlar. Yaralı əsgərlər isə cəbhə yoldaşlarının yanına qayıdacaqları günü səbirsizliklə gözləyirlər. Özünüzü necə istəyirsiniz? Yaxşı, sağalmağa, çalışıb vətənə xidmət etməyə, öz yoldaşlarımın yanına döyüşməyə. İnşallah daha tez bir zamanda yaxşı olaram. Öz yoldaşlarımın yanına qayıdaram tez bir vaxt. Əhval ruhiyyə necədir? Əhval ruhiyyə çox yaxşıdır. Çox təəssüf edirəm vurulduğuma görə yoldaşlarımı tək buraxdım. İnşallah tez qayıtmaq istəyirəm yoldaşlarımın yanına. Cənab generalımız bizim çox savadlı, çox güclü bir general idi. Çox gözəl bir idarə etmə qabiliyyəti var idi. Bizlə bir yerdə çiyin-çiyinə döyüş zamanı çox gözəl döyüş idarə edirdi. Artilleriya divizyonlarını, digər heyətləri çox gözəl idarə edirdi. Bu məqamda bizə komandalar verirdi. Biz necə döyüş aparmalıyıq, o qaydada döyüşlümüzü aparırdıq. Təəssüflər olsun ki, düşmən artilleriyası zərbəsi zamanı bu qədər bağışdı. İnşallah tez bir zamanda qayıdarıq, həmən mövqələrimizə qayıdarıq. Burada yenə xidmətimizi davam edəyərik. Bizə vurduğu zərbənin 5 qatını olaraq daha artıq vurarıq. İnşallah torpaqlarımızı azad edəyərik. Qeyd edək ki, iyulun 12-sindən etibarən Azərbaycan-Ermənistan sərhəddində düşmən ordusu artilleriyadan atəş açmaqla təxribat törədib. Azərbaycan ordusu layiqli cavab tədbirləri ilə qarşı tərəfə ciddi itkilər yaşadıb.